Her dəfə yeni bir cinayət işi ilə tanış olduqda, onun açılması, istintaq əməliyyat qrupunun hərəkətləri ilə bərabər bu cinayət hadisəsinin baş vermə səbəblərinə də xüsusi diqqət yetiririk. Və hər dəfə baş verən cinayətlər bizi təəccübləndirməyə davam edir. Çünki elə əməllərlə tanış oluruq ki, sadəcə söz tapa bilmirik. Bəzən insanın adi bir söz, bəsit bir mübahisə üstündə belə demək mümkündürsə, şüursuz etdiyi hərəkət bizi heyrətləndirir. Bugün də belə bir cinayət hadisəsi haqqında danışacaq sizə. On sentyabr 2020-ci il tarixində işdən evə qayıdan Nurlan Kərəmli telefonda yazışa-yazışa Sumqayıtın 17-ci mikrorayonu ərazisinə yaxınlaşır və gördüklərindən şoka düşür. O telefonu söndürüb hadisə yerinə tələsir. Hadisə yerinə çatanda yerdə bir nəfərin uzandığını görür. Nurlan onu qaldırıb oturtmağa səy göstərsə də bunu edə bilmir. Bu zaman Nurlan orada başqa bir adamın da olduğunu görür. Fikri yerə yıxılan adamda olduğundan ayaq üstə dayananın üzünə baxmır. Həmin adam isə bunun üzünə su vur ayılsın. Mən belə istəmirdim deyib oradan uzaqlaşır. Nurlan yerə yıxılan gənc kişinin özündə olmadığını görür və polisə zəng vurur. Hadisə yerinə gələn polis əməkdaşları haqqında məlumat verilən şəxsin öldüyünü görürlər. Dərhal əməliyyat qrupu yaradılır və şəhər prokurorluğuna məlumat verilir. Prokurorluğun müstəntiqi də əraziyə gəlir və baş verənlərlə tanış olur. Təbii ki, ilk növbədə ölən şəxsin kimliyini müəyyən etmək lazımdır. Burada ölən yox, öldürülən ifadəsindən istifadə etmək daha doğru olar. Çünki mərhumun bədənində fiziki zor tətbiq edilməsinə dair bariz nümunələr var. Bu isə cinayətdir. Cinayətin onlarla səbəbi və iştirakçısı ola bilər. Hadisə yerinə baxış protokolundan görünür ki, hadisə yeri Sumqayıt şəhəri 17-ci mikrorayon ərazisində yerləşən Olimpiya kompleksinin yanında yerləşir. Çəpərlənmiş ərazidən içəri daxil olduqda asfalt örtüyün üzərində qana bənzər ləkələr aşkar olunub. Həmin qana bənzər ləkələr hopdurulma üsulu ilə pambıq vasitəsilə qablaşdırılaraq götürülmüşdür. Bundan başqa, hadisə yerinə baxış zamanı digər hal və ya iz aşkar olunmamışdır. Aparılan istintaq əməliyyat tədbirləri nəticəsində müəyyən edilib ki, öldürülən şəxs İsmailov Elgün Elşən oğludur. Onun kimin tərəfindən və hansı səbəbdən qətli yetirilməsi isə hələ ki istintaqa məlum deyil. Bunun üçün ilk olaraq mərhumun yaxınları, tanışları dindirilməlidir. Eyni zamanda onu axırıncı dəfə kim və harda görüb? Bu da vacib məqamdır. Bir faktı da diqqətdən qaçırmamalıyıq. Elgünü hadisə yerində tapan Nurlan Kərəmli bu cinayətin həm şahidi, həm də iştirakçısı ola bilər. Çünki həmin ərazidə kameralar quraşdırılmayıb. Nurlan sonrakı ifadəsində bildirib ki, hadisə yerində baş verənləri uzaqdan görüb. Məsafə yaxın olmadığından o əvvəlcə elə bilib ki, hansısa iki yeni yetmə dava edir. Telefonda yeni tanış olduğu qızla danışdığı üçün olanlara o qədər də fikir verməyib. Yalnız ora yaxınlaşdıqdan sonra vəziyyətin gərgin olduğunun fərqinə varıb. Bununla belə dava edənlərdən o biri adamın üzü yadına gəlmir. Onun yalnız orta boylu, dolu bədənli olduğunu xatırlayır. Həmin adamın getməsinə də niyə mani olmadığını açıqlaya bilmir. Görəsən, şahid qismində ifadə verən Nurlan düz deyir. Əgər o cinayətə şahid olubsa, bəs hadisəni törədən şəxsi niyə tutub saxlamağa cəhd göstərməyib?
Bəlkə onlar ikisi əlbir olaraq Elgünü qətli etdiriblər. Biri dərhal hadisə yerindən qaçıb, digəri isə işi örtbastır etmək üçün orada qalıb. Yaxud da cinayəti törədən şəxs Nurlanı qorxudub ki, əgər kiməsə bu haqda nəsə desən, səni də öldürəcəm. Hər halda bütün bunlar yoxlanılmalıdır. Bizi isə həmin an şahidin keçirdiyi psixoloji gərginliyi də maraqlandırır. Onun doğru deyib demədiyini ilk baxışdan necə müəyyən etmək olar? Ümumiyyətlə, belə hallarda ilk olaraq nəyə diqqət yetirmək lazımdır? Cinayətə şahid olan şəxsin ilkin istintaqda ola bilər ki, yanlış məlumat versin. Bu, bilərəkdən də ola bilər, bilməyərəkdən də ola bilər. Bu, cinayətə şahid olan insanın daha çox fərdi, psixoloji xüsusiyyətlərindən, şəxsiyyət tipindən asılıdır. Ola bilər, insan həyəcanlı olsun və o hadisənin təsirindən, yaşamış olduğu kəskin stres bozuntusundan hadisələri düzgün izah etməsin və bir müddətdən sonra artıq istintaq prosesində hadisə haqqında dolğun məlumat verir. Və bir də var ki, bu prosesdə məqsədli şəkildə baş verən cinayət hadisəsini doğru məlumat verməyən insanlar, bunlar artıq bəlli bir şəxsiyyət tipinə aid insanlardır ki, bunlarla da istintaq prosesində daha çox psixoloji yöndə işləmək lazımdır ki, o baş verən cinayət hadisəsini doğru şəkildə təsvir edə bilsin. Ümumiyyətlə, bu cür məsələlərdə istənilən bir cinayət prosesi olsun, yanğın prosesi olsun, avtoqaza olsun və s. bədbəxt hadisə olsun, bu hadisəni şahidi olan insanlar bir müddətdən sonra bunlar posttravmatik stres bozuntusu yaşayırlar və hadisə zamanı da bunların əksəriyyəti kəskin stres bozuntusu yaşayırlar və bu kəskin stres bozuntusu onların nit qabiliyyətinə təsir göstərə bilər, onlarda həyəcan təşviş bozuntusu yarada bilər, onlarda aqresiyanı yarada bilər, yoxu bozuntusunu yarada bilər. Ona görə də bu cür insanlar bir müddətdən sonra biz görürük ki, özünə qapanır. Bir qismi bir müddətdən sonra zərərli vərdişlərdən aludəçilik yaranır və aludəçilik də o səbəbdən yaranır ki, onlar deyirlər ki, tutaq ki, biz alkol qəbul edəndə özümüzü yaxşı hiss edirik, həmin gecəni yaxşı yatırır. Və bir də var bu prosesin izahı. Yəni, burada baş verən cinayət hadisəsinin ibtidai istintaqda izah edilmə prosesində isə şübhəsiz ki, bu onların verdiyi ifadələrdə öz əksini tapır. Ona görə də bu cür insanlarla bir neçə dəfə dindirilmə prosesi həyata keçirilir ki, burada həqiqət ortaya çıxsın. Yəni, bu həm də o zərurətdən yaranır ki, hadisənin iştirakçısı doğru, düzgün məlumat versin. Ümumən götürəndə, bəli, cinayət hadisəsinə şahid olan insan fərdi psixoloji xüsusiyyətlərindən asılı olaraq hadisə haqqında doğru olmayan məlumat da verə bilər. Sumqayıtdakı müəmmalı qətli kim və nəyin üstündə törədib? Şahidlərin dedikləri istintaqa kömək edəcək. Yaxın zaman içində bu və bu kimi suallara cavab tapmağa çalışacaq. İstintaq müəyyən edib ki, qətlə yetirilən Elgün İsmailov son olaraq Sumqayıt şəhərinin 18-ci mikrorayon ərazisində yerləşən Elmar Marketin qarşısında görünüb. O, həmin əraziyə öz maşınında gəlib və səkinin üstündə dayanan bir qadına söz atıb. Burada hadisənin klassik namus-qeyrət məsələsi üstündə baş verə biləcəyi versiyası ön plana çıxır. Lakin həmin qadın tapılıb və
ve onun dediklerinden məlum olub ki, bu mülahizə doğru deyil. Nə deyib görəsən həmin qadın? Ergün şəxsi maşınıyla marketin qarşısına gəlir. O, səkidə dayanan qadını görür, maşını biraz yaxına sürür və qadına nəsə deyir. Qadın ona tərəf baxır və heç nə demədən çevrilib oradan uzaqlaşır. Biraz getdiyidən sonra çevrilib geri baxır və Elgünün hələ də maşının içində oturub ona tərəf baxdığını görür. Bundan sonra həmin qadın orada baş verənlərdən xəbərinin olmadığını deyir. Amma orada mütləq nəsə baş verib. Çünki heç yarım saat keçmədən Elgün qətli yetirilib. Bu cinayət işi qəribə bir məcrada aparılırdı. İlk baxışdan hadisənin törənmə səbəbini çox adam görə bilərdi. Çünki Elgün İsmailov marketin qarşısında, yəni gediş-gəlişin çox olduğu yerdə qadına söz atmışdı. Eyni zamanda onu burada görənlər sanki qeybə çəkilmişdilər. Həmin qadından başqa, mərhumu gördüm deyən olmuyor. Qətli törədən şəxslər bəzən özləri gəlib təslim olurlar, bəzən isə istintaqdan gizlənirlər. Burada bir maraqlı sual ortaya çıxır. Cinayətin üstü açıldıqdan sonra gəlib əməlini etiraf edənlər, əvvəlcədən öz xoşu ilə gəlib təslim olanlarla eyni sıraya alınırmı? Görək bu haqda vəkil nə deyir? Cinayət qanunvericiliyində bildiyimiz kimi bir sıra humanist məqamlar da nəzərdə tutulmuşdur ki, bunlar da həm şəxsin vəziyyətini yüngülləşdirməyə, həm də onu cinayət əməllərini törətməkdən çəkindirməyə yönəlir. Bunlardan biri də şəxsin özünün gəlib törətdiyi əməl barəsində səmimi peşmançılığını bildirməsi və törətdiyi əməli səmimi etiraf etməsidir. Bu halda cinayət qanunvericiliyində bir sıra yüngülləşdirici hallar nəzərdə tutulur, eləcə də böyük ictimai təhlükə törətməyən cinayət törətmiş şəxslər səmimi olaraq gəlib öz əməlini etiraf etdikdə onların cinayət məsuliyyətindən azad edilməsi məqamları da nəzərdə tutulmuşdur. Lakin burada bir vacib məqam vardır ki, onu diqqətdə saxlamaq lazımdır. Bu da ondan ibarətdir ki, şəxs özü bu əməlini etiraf etmək üçün heç bir hüquq mühafizə orqanının onu axtarıb tapmasından ehtiyac olmadan, yəni hüquq mühafizə orqanları onu təqsirləndirən və yaxud da şübhəli şəxs kimi cəlb etmədən gəlib bu addımı atmalıdır. Amma əgər şəxsi, deyək ki, başqa istintaq tədbirləri nəticəsində, şahid ifadələri nəticəsində, kamera görüntüləri nəticəsində müəyyən etmişdirsə hüquq mühafizə orqanları, o halda onun sonradan yaxalandıqdan sonra, tutulduqdan sonra gəlib mən əməlimdən peşman olmuşam deməsi artıq onun səmimiliyinə şübhə doğurur. Eləcə də doğrudur, bunu yüngülləşdirici hal kimi müəyyən mənədə nəzərə almaq olur. Amma bir məsələni də nəzərə çatdırmaq lazımdır ki, burada şəxs özü bəlkə də vaxtında gəlib təslim olsaydı və müəyyən cinayət əməllərinin açılmasında köməklik göstərsəydi, hüquq mühafizə orqanlarının işi daha asanlaşardı və onlar bir sıra istintaq tədbirlərinə, prosessual müddətlərə və resurslara qənaət etmiş olardılar. O baxımdan şəxsin yaxalandıqdan sonra, cəlb edildikdən sonra öz təqsirini etiraf etməsi və bununla da cinayət məsuliyyətindən azad edilməsini gözləməsi doğru deyildir. Burada sadəcə məhkəmə onun əməlinə hüquqi qiymət verərkən yüngülləşdirici hallar qismində bu törətdiyi əməldən səmimi peşman olmasını və təqsirini etiraf etməsini nəzərə ala bilər. İstintaq bir faktı da müəyyən edib. Həmin qadın marketin qarşısından uzaqlaşarkən Elgünün maşınına bir nəfərin yaxınlaşdığını görüb. O maşının qabaq pəncərəsindən içəri boylanıb və Elgünə nəsə deyib. Elgün ona acıqlı cavab verib. Bundan sonra nə baş verdiyini isə qadın xatırlamır. Çünki orada dayanmayıb. O maşının içərisinə əyilib, Elgünlə danışan adamın üzünü də görə bilməyib. Bəlkə kimsə mərhumu güdürmüş və onun maşını saxlamasından istifadə edərək gəlib ona çatıb. Artıq iki nəfər. Qətlə yetirilən Elgün İsmailovun yanında
kim isə gördüyünü deyib. Həm marketin qarşısındakı qadın, həm də hadisə yerindəki Nurlan həmin şəxsin dolu bədənli, orta boylu biri olduğunu deyib. Lakin heç biri üzünü yadda saxlaya bilməyib. Lakin sözsüz ki, onu tanıyan, ən azından üzünü yadda saxlayan şahidlər olmamış deyil. Məsələn, həmin marketin qarşısında dayanan taksi sürücüləri bunu hamıdan yaxşı yadda saxlaya bilər. Çünki onların işi müştərilərlədir və yaddaşları yaxşı olur. Həmin şəxs isə ya şahiddir, ya da qatil. İstintaq Elmar marketin qarşısında taksi fəaliyyəti ilə məşğul olan sürücülərdən ikisinin ifadəsini alıb. Bunlar Mirsahil Üsubzadə və Mahir Səfərəliyevdir. Mahir deyib ki, həmin gün həmin saatlarda şəhərin o biri tərəfinə müştəri aparılmış. Ona görə də orada olanlardan xəbəri yoxdur. Mirsahil isə bildirib ki, o saatda marketin qarşısında olub. Hətta tanımadığı bir maşının gəlib marketin qarşısında dayandığını da görür. Lakin buna fikir verməyib. Çünki telefonda sevgilisi ilə mesajlaşırmış. Bəlkə onlar cinayətin şahidi olublar. Amma danışmağa qorxurlar. Ümumiyyətlə, qorxu hissi vətəndaşlıq hissini üstələyə bilərmi? Mütəxəssis bu haqda nə deyir? Bu cür situasiyalarda əlbəttə onlara haqq qazandırmaq yox, ancaq başa da düşmək olar. Çünki bunlar cinayət hadisəsinin iştirakçılarıdır. Cinayəti törədən insanlar deyil. Həbs edilmə qorxusu ola bilər və yaxud başqa bir səbəblərdən ola bilər ki, insan istintaq prosesində yanlış məlumat versin. Və mən düşünürəm ki, bu prosesdə onlara proses haqqında, bunun məsuliyyəti haqqında yetəri qədər bilgilər verilsə, onlar istintaq prosesində əməkdaşlıq edərlər. Yenə də qeyd edirəm ki, cinayət hadisəsinin iştirakçısı olan şəxslər İbtidai istintaqda yanlış, yalan məlumat verə bilərlər və bu baş verən hadisənin fonunda anormal yox, normal bir şeydir. Çünki hər bir insanın baş verən cinayət hadisəsinə özünün fərdi psixoloji reaksiyası ola bilər. Ümumiyyətlə, baş verən cinayət hadisəsinə qiymət vermək asandır. Hüquqi müstəvidə, psixoloji müstəvidə, dini müstəvidə. Məsələ burasındadır ki, hər bir insanın fərdi psixoloji xüsusiyyəti var. Və cəmiyyətdə insanlar arasında münasibətin tənzimlənməsində ən ali mərhələ hüquqi müstəvidir. Yəni, insanlar arasında münasibət hüquq müstəvisində tənzimlənir. Ancaq insanlar arasında hərəkət və davranışın motivi tək hüquq üzərində olmur. Burada adət-ənənə də var, burada dini faktor da var və s. məqamlar var. Ola bilər ki, misal üçün, insandır. Kimsə onu məişət zəminində konfliktə çəkir. Yəni, ailə münasibəti ola bilər, dost münasibəti ola bilər, valide münasibəti fonunda bunu hansısa bir konfliktə çəkir. O da insan da ona reaksiya verməlidir. Hər kəs öz əsəblərinə hakim olmalıdır. Bu nəzəriyyədə çox yaxşı səslənir və qəbul da olunur ki, bəli, hər bir insan öz əsəblərinə hakim olmalıdır. Ancaq unutmamalıyıq ki, hər bir insanın da əsəblərinin o qırmızı xətti var. Ondan keçəndən sonra hadisəyə soyuq başından reaksiya vermək o qədər də asan bir məsələ deyil. Bu cür situasiyada edə biləcəyimiz tək bir şey konflikt situasiyadan uzaqlaşmaqdır. Konflikt situasiyada həmin prosesdə fokuslanmamaqdır. Çünki bu, lokal baş verir. İnsan həmin an elə fikirləşir ki, bu baş verən konflikti bütün dünyadakı insanlar görürlər, bütün dünyadakı insanlar bu hadisəyə şahiddirlər və ona görə də bu, bunu hansısa formada bu an həll etməlidir. Və biz dəfələrlə də görmüşük ki, həmin bu konflikt situasiyalardakı, hansı ki, yəni 3-4 saniyədən sonra böyük bir faciəyə gətirib çıxarar. O 3-4 saniyə ötüşdürmə kifayət edir ki,
büyük bir faciadan kurtulabilirik. Ümumiyyətlə, kriminal psixologiyada, psixologiyanın özündə də mütəxəssislər qeyd edirlər ki, həmin o kəskin məqamlarda hadisəni 7-12 saniyə əgər ötüşdürmək olarsa, büyük bir fəlakətin qarşısı alına bilər. Ona görə də bu cür hallarda fokuslanmaq lazımdır ki, ən azından 8-12 saniyə səbir edəsən. Belə olan təqdirdə artıq həmin mübahisənin, həmin konflikt situasiya özü başqa bir məcraya yönəlir. Əksi təqdirdə görürük ki, dərinləşir və böyük bir faciəyə gətirib çıxarır. Sadə göründüyü qədər də müəmmalı olan bu cinayət işinin açılmasına hələ ki var. Cinayətkar kimdir? Onu necə ifşa edəcəklər? Özü mü etiraf edəcək törətdiyi əməli? Bütün bunları öyrənməyə çalışacağıq. İndi isə başqa birini, həyatının etirafını edəcək şəxsi dinləyək. Görək cəmiyyətimizin daha bir üzvü həyatını necə yaşayıb? Etdiklərindən və etmədiklərindən nə deyir? Peşmandır mı? Yadıma gəlir ki, mənim 14 yaşım var idi. İlk istifadəm o vaxtlara təsadüf eləyir. Yüngül narkotikdən istifadə eləmişdim. Yay ayları idi. Haradasa olardı. İyul belə aylarda idi. 14 yaşım var idi. Məhəlləmizdə yaşayan bir uşaq var idi. Məhəllə uşağı idi. Mənə dedi ki, biz belə bir şeylər eləməyə gedirik. Oxu, mən o vaxt eşitmişdim bu nədir. Prosto məndə ona qarşı maraq oyanmışdı. Marağım var idi və dedim ki, bəs mən də istifadə eləmək istəyirəm. 14 yaşım var idi. Biz getdiyi vaxt məktəbin həyəti deyilən bir yeri var idi. Orada o yüngül narkotikdən istifadə elədi və mən başa düşdüm ki, yəni, həqiqətən də həyat buymuş da. Yəni, mən axtardığım bir şey tapmışam. Məndə belə olub da, yəni 14 yaşındakı uşağın yəni, ailəsində nə cür bir problem ola bilər ki, o problem onu narkotik istifadəsinə aparsın. Mən prosto kənardan baxırdım onu istifadə edən insanlara, onlara qarşı simpatiya yaranırdı. Yəni, görürdüm ki, belə loru diliyindəndirsə, blatnoy görsənirdilər kənarda. Mən deyirdim ki, mən də bunlar kimi blatnoy olmaq istəyirəndir. Və o narkotiklərə də qarşı mənim marağım ona görə oyandı ki, özümü kənardan bomba kimi göstərdi. Ki, mən də istifadə edirəm, mən də yaxşıyam. O, şimdə istənilən yerdə sözümü deyə bilərəm, istənilən hərəkətimi edə bilərəm. Nəhlədə uşaqlar bir mat, hərəmiz bir mat atışırdıq, 5 nəfərə gedirdik, alırdıq, yəni istifadə edirdik. Yəni, yüngül narkotik deyiləndə ki, yəni, nəşəni nəzərdə tuturam da. Nəşəni mən ilk dəfə 14 yaşında istifadəyə başlamışam. Bu, haradasa 10 illik istifadə müddətində 6 il, 7 il ancaq nəşəni istifadə eləmişəm və yüngül dərman deyilən preparatlardan istifadə eləmişəm. Nəşəni çəkəndən sonra bir müddət dedim ki, vəsələdə mən axtardığım bu şeyi tapmışam da, mənə ancaq bu lazımdır. Və içki içənlərə, ağrı narkotiklərdən istifadə eləyənlərə biraz mito baxırdım, yəni belə deyirdim ki, mən onlar kimi eləmərəm. Amma zaman keçdikcə o şey istədiyim, axtardığım o şeyi nəşədən də tapa bilmirdim. Yəni, başlayırdım başqa yollara əlatmağa, nə bilim, içki içirdim üstündən yüngül narkotikdən istifadə edirdim və yaxud dərman atırdım üstündən yüngül narkotik istifadə edirdim ki, mən istədiyim o həzzə çatım. Amma heç sürə çata bilmirdim və bir müddət belə davam eləyəndən sonra mən ağır narkotiklərdən tanış oldum. Və ilk istifadədən sonra mən düşündüm ki, fisiyada mən istədiyim hər bir şeyi tapmışam. Yəni, mənə bu lazım idi. Mən prosto gecikib buna gec yaxınlaşmışam. Mən buna vaxtı ikən yaxınlaşmalıyım. Maraqlı idi da mənə. Yəni, mən reallıqdan qaçmaq istəyirdim. Mən ilk dəfə nəşəni çəkəndən sonra o ailəm mənim xoşuma gəlmişdi. Mən reallıqdan qaçmaq istəyirdim. Mən reallığı heç cürə qəbul eləmək istəmirdim. Ki, reallıq uca məni sıxırdı. O qədər ki, beyin dumanlı olmuşdu ki məndə. Mən uca real danışmağı, reallıqla hərəkət eləməyi, işləməyi heç nəyi bacarmırdım. Mən ancaq ya yüngül narkotikdən istifadə edib işləməli idim, insanlarla ünsiyyətə girməli idim. Ya da ki, başqa bir kefləndirici maddələrdən istifadə edib insanlarla ünsiyyətə girməli idim. Çünki mənim insanlarla ünsiyyətim alınmırdı. Heç cürə danışa bilmirdim, qarşımdakı insanları başa düşə bilmirdim. Yəni, beləncinə olan halda ancaq məni çıxış yolunu mən narkotiklərdə görürdüm. İlk istifadəmə qayıtmaq istəyirəm. Mən məktəbdə oxuyurdum onda, 9-cu sinifdə oxuyurdum.
Mənə evdən gündəlik 1-2 manat məktəbdə yemək üçün və yaxud da ki, gündəlik şeylərimi qəbul toysdə, belə deyim də. Yəni, öhdəçilərimi ödəmək üçün evdə mənə 1-2 manat pul verirdilər. Yəni, 9-da oxuyan uşaq üçün 2 manat çox böyük puldur, mən belə fikirləşirəm. Çünki 2 manatın üstünə o vaxt biz 3 nəfər adamı 1 manat atışırdı, biz gedirdik 5 manatı nəşəyə götürüb çəkirdik. Yəni, biz tərəflərdə bir dənə Orxan adında insan var idi, mənim yadıma gəldi, indi artıq dünyasını dəyişib. Biz gedirdik, məsəl üçün 2 manatı mən qoyurdum, 3 nəfər də 1 manatdan atışırdı, 5 manata gedirdik, alırdıq, gəlirdik, istifadə edirdik. Və zaman keçdirdi, mən artıq, məsəl üçün, həddi buluğa çatanda artıq özüm işləməyə başladım və maaşımı alanda və yaxud da gündəlik əlimə pul çəkəndə mən artıq qaçırdım istifadəyə. Mən artıq qaçırdım nəşəni çəkməyə, elə gün olub ki, mən bir karobka nəşə çəkmişəm, elə gün olub mən 3 dənə çəkmişəm, elə gün olub 1 dənə çəkmişəm, elə gün olub çəkməmişəm, amma başqa şeylərdən istifadə eləmişəm. Dərman atmışam, alkoqol içmişəm. Yəni, belə deyim də, reallıqla barışmağı bacarmamışam da, yəni reallıqda yaşamağı istəməmişəm. Mən daim beynim dumanlansın, beynim havalansın. Ki, mən insanlarla normal ünsiyyət qura bilim, normal işləyə bilim, normal gəzə bilim, normal yata bilim, normal dura bilim. Ona görə də mən başlayırdım neynəməyə, alternativ yollardan istifadə edilməyə. Okey, bugün mənim bir problemim varsa, mən artıq onu neynəsə qarşısına almağa yox, mən onu sadəcə dondurmağa çalışırdım. Prosto dondurmağa çalışırdım. Mən elə fikirləşirdim ki, mən hansısa bir problemi həll eləyəcəm, bu narkotikin istifadəsi ilə amma həll olunmurdu. Deməli, mənim 21 yaşım var idi, yoxsa 21 yaşım var idi. Mən artıq ağır narkotiklərlə tanış olmuşdum. İlk tanışdığım olub metamfetamin, şişə adlanan narkotik maddəsi olub. Yəni, ilk başlarda onu istifadə edəndə özümü rahat hiss edirdim. Mənə adrenalin gəlirdi, enerji gəlirdi, günlərlə yatmırdım. Yəni, fikirləşirdim ki, mən bunu istəyirəm. Ujon da mənə o yüngül narkotiklər də maraqsız gəldi. Niyə görə? Çünki mən yeni bir şey tapmışam. Bu mən istəyən kimidir. Günlərlə yatmırdım, yemək yemirdim, daim hərəkətdə olurdum. O vaxtda da işləyirdim. İşləyirdim. Mən artıq evdə otura bilmirdim. Mən ancaq qaçırdım işə. Mən fikirləşirdim ki, bu müvəqqətə eləri işləyib, özümü tutana kimi işləyib, istədiyim şeyləri özümü alana kimi bundan istifadə edirəm, sonra ata bilərəm. Mən məsəl üçün istifadə edirdim, günlərlə yatmırdım, səhər saat 8-də işdə olmalı idi, mən gedirdim saat 8-in yarısında. Çünki gecəni yatmamışam. Və kənardan da elə görsənir ki, bu insan məsuliyyətlidir, işinə qarşı məsuliyyətli görsən, amma fikirləşmirdilər ki, bu insan narkotikdən istifadə edib, gəlib oturub burada başlayır işləməyə. Ailəm artıq başa düşəndə ucu gedirdi, mən ucu ağır narkotiklərdən istifadə edirdim, kakos adlanan maddədən istifadə edirdim və onun ağrısındaydım. Bir gün, iki gün evdə görürdülər ki, pul özüm işləyə bilmirdim, alınmırdı məndə. Ağrılardan lomka deyilən bir şey vardı, narkomanlar gözəl başa düşürlər o lomkanı. Lomkadan önce mən işə gedə bilmirdim, bədən ağrıyır, insanın iliyinə kimi ağrıyır insan. Yəni, işə gedə bilmirdim, avtomatda mən işdən çıxdım, bunun üçün də pul çatdırmaq lazımdır. Pul çatdırmaq üçün də nə etməliyəm, mən narkoman insanım, mən avtomatda beynimə gələn fikir nə deyəcək, yəni də oğurluq eləməliyəm. Ardan evdən, qırağı oğuraya bilmirəmsə, evdən oğuramalıyam. Evdən başladım əşyaları götürməyə yavaş-yavaş, evdəkilər hiss eləmirdilər. Nəyəsə götürürdüm yerinə, başqa bir şey qoyurdum ki, hiss eləməsin, nə bilməsin, nə xəbərləri olmasın. Və xəbərləri olanda da inkar edirdim bunu ki, yox, mənim xəbərim yoxdur, mən bilmirəm. Ağrını həqiqətən də izah eləmək mümkün deyil. Bilmirəm, bədəndə 300-dən çox sümi var da, belə deyək də. O 300-dən çox sümin hamısı bir anda ağrıyır. İnsanın saçını tükündən ta barmağının dırnağına qədər, ayaq barmağının dırnağına qədər ağrıyır da insan. Gəzə bilmir, yemək yiyə bilmir, otura bilmir, dura bilmir, özünü narahat hiss eləyir. Bədən kanka adam qıcı olmaqdan, bugünkü gündə onun fəsadları da mənim başımda, yəni qalıb da bədənimdə. Yəni mən qıcı olmaqdan mənim sağ çiynim işləmir. Mən biraz sağ çiynimlə hərəkət eləyəndə bir avtomatda elə bilirəm ki, sağ çiynim düşür. Bu da o narkotik maddələrin təsirindəndir. Ki, vaxtı ki, mən onlardan istifadə elədim və onlar da bugünkü gündə mənim bioloji sferamda böyük zərbələr getirdi. Təzə-təzə başlayanda, o belə deyək də, o barikalarda belə bir söhbət var da, kuruçoka keçirdmək. Təzə-təzə kuruçoka keçirdənə kimi, narahat olma, sabah ödəyərsən, birisi gün ödəyərsən, ayıb yoxdur, bizim aramızda belə söhbət olmaq.
O kilomkaya oturdun, gəlsən, desən ki, ağrıyıram, adına. Ağaç, indi mənim də vəziyyətim pisdir, yəni pul lazımdır. Yani, uca bilirsən ki, başqa heç cürə buna əldə eləyə bilməzsən, uca neyinir insan, başlayırsan uğurruq, yalanlar, o ailədə, işdə, dosta, qardaşa, hamıya yalanlar danışırsan. Mənim, belə deyim, mənim bir qardaşım da qollarımda dünyasını dəyişdi, bu narkotika görə. Yəni, torpağın altına qoydum. Onda ikimiz də istifadə edirdik, mənim yadıma gəlir. O damar daxili qəbul edirdim. 3 il istifadə müddəti oldu. 3 ildən sonra dünyasını dəyişdi. Mənim yadıma gəlir ki, mən onu təcili tibbi yardımda xəstəxanaya apararkən, yolda mənə, yol boyunca mənə dedi ki, mən ölmək istəmirəm. Mən ölmək istəmirəm. Amma əlimdən də bir çarə gəlmirdi, əlimdən də bir şey gəlmirdi, bilmirdim neyiniyim. Yəni, bilirdim onu narkotikalar əlimdən, amma özümdə istifadəsi olduğunu başa düşmək istəmirdim. Elə bilirdim ki, o nəsə xəstəliyi var, nəsə problemi var daxilində, amma apardım təcili tibbi yardım. Apardım xəstəxanaya, amma ki, mən onu bilmirdim də, hətta qohumlar, tanışlar, qırağıdı, məsəl üçün, ailəmizi tanıyan insanlar ailəmə dedilər ki, o necə qorxmur, onun qardaşı qollarında öldü. Narkotikdən öldü, narkotikdən torpağın altını taşıyır. O necə qorxmur, ondan istifadə edir yenidə. Amma mən ətrafımdakı insanlara başa sala bilmirdim ki, siz bunu başa düşmürsünüz də, mən yaşaya bilmirəm bunsuz. Nə narkotiklərlə yaşaya bilirdim, nə də narkotiklərsiz yaşaya bilmirdim. Hər kəs mənim yaxşılığımı istəyirdi, ailəm, dostlarım, qohumlar, hamısı mənim yaxşılığımı istəyirdi. Amma mən fikirləşirdim ki, yox, bunlar mənim pisliyimi istəyirlər, mən sevdiyim bir şeydən mənə ayırmaq istəyirlər. Mən narkotika sevgilim kimi baxırdım. Mən narkotiki sevirdim. Ki, mən deyirdim ki, onsuz mən həyatımı təsəvvür eləyə bilmirəm də. Yəni, o olmasa, yəni, mən yaşaya bilmirəm. Mənim qardaşım oldu, mən yenə də onunla qarşı gedirdim. Elə bil ki, düşmənim oydu, mən düşmənimə gedib boyun əyirdim. Mən düşmənimin quluydum. Yəni, məndən doğma bir insanı alanın, mən yanına gedirdim, mən hər gün ondan istifadə edirdim və onunla dost idim, sevgili idim. Və hər bir kəsdən, ailəmdən, yox, qohumlarımdan, nə bilim, hər bir kəsdən məndə daha öndə oydular. Məni istədiyi kimi idarə edirdi və nə deyirdisə, mən ona razı olurdum. Nə deyirdisə, yəni, nə mübarizə eləməyə gücüm var idi, nə ona qarşı gəlməyə hansısa bir fikrim var idi, yəni, heç cürə. O nə deyirdi, baş üstə. O nə deyirdi, baş üstə. Qardaşım təzə dünyasını dəyişmişdi, ailəm də bilirdi ki, artıq mən də istifadə edirəm. Mən evə gəldim, mənim anam mənə dedi ki, bu mənim taleyimə yazıldı, mənim iki oğlum olacaq. İkisi də narkoman olacaq və ikisi də narkotikdən dünyasını dəyişir. Artıq mənim də vəziyyətim pisləşirdi. Şimdə mən fikirləşirdim ki, vəsə da ya mən də onun günündə olacam, mən də ya öləcəm ya da tutulacam ikisindən biri. Yəni, Allaha dua edirdim ki, ölməkdənsə tutulum da, bəlkə gedirəm orada ağlım başıma gələr. Yəni, anam mənə hər dəfə deyirdi ki, göz yaşlarıyla ağlaya-ağlaya, bala eləmə, bala özüvə yazığın gəlsin. Özüvə yazığın gəlmişsiniz, mənə yazığın gəlsin. Də mən bir balanı buna görə torpağın altına qoymuşam. Amma mən deyirdim, yaxşı da, sən mənə başa düşmürsən. Dəfələrlə aramızda ona görə mübahisə baş verir, mən yenə narkotik seçmişəm. Narkotikin yanına gedmişəm. Valideynim elə yox deməyim, mənim ən pis. Yəni, bir dəfə deməmişəm də, dəfələrlə demişəm, bəlkə də milyonlarla demişəm, milyon dəfə demişəm ki, yox da, yəni siz bir qırağa, mənə üçün narkotik bir qırağa. Mən sizdən daha çox narkotik sevirəm. Telefonla zəng vururdum ona, deyirdim ki, məsəl üçün də bizdə, belə deyək də, Lora dildə bizdə rəqəmlərlə danışırdı. Məsəl üçün, mənə bir 05, 02, 1, nə bilim, 1-5. Yəni, məsəl üçün, 05 nədir, yarım qramın yarısı idi. 1 qram idi, 1-5, 1 qram yarım. Biz belə danışırdıq ki, gəlirəm mənə üçün bir dənə 0-5 hazırla. Yəni, mən təzə-təzə istifadəyə başlayanda bunun qiyməti baha idi. Bu narkotiklərin qiyməti baha idi. 140 manatdan başlayırdı qram, amma indi hal-hazırda düzü xəbərim yoxdur, yəni eşidirəm də, yəni ətrafda. Eşidirəm ki, 30 manata, 35 manata. 140 manatdan çıxıb 35 manata. Demək ki, bu Bu şey nə deməkdir? Bu genosiddir. Bu kütləvi qırğın silahdır. Amma mən zaman keçdi, yəni vaxt olub ki, yenidir, mən istifadə eləyə-eləyə artıq görürdüm ki, yəni mənim həyatımda heç nə düz gedmir də, məndə alınmır, mən bacarmıram. Ya ölməliyəm, ya da tutulmalıyam.
Bayaq dediyim ki, mən vaxtla bir istifadə eləyəyəm, oturub Allaha dua eləmişəm ki, istifadə eləyəyəm. Ay Allah, ya məni öldür, canım qutarsan, ailəmin də canı qutarsan, mənim də canım qutarsan, ya da mən tutulum, ya da mən tutsunlar. Ki, gedim bəlkə içərdə, ağlım başıma gəlsin, çıxaram bir də istifadə eləmərəm. Dəfələrlə olub ki, Allaha dua eləmişəm ki, ay Allah, ya mənə bir çıxış yolu göstər. Dəfələrlə olub ki, nə bilmi, mən müalicələr olunmuşam, detoksikasiya deyirlər buna, detoks olunmuşam. Yəni, qaldığım yeri dəyişmişəm, dostlarımı da dəyişmişəm. Amma alınmayıb, heç cürə məndə alınmayıb. Niyə görə? Çünki mən fikirləşirim ki, problem narkotiklərdədir. Və mən fikirləşirim ki, dünyada narkotik olsa, mən heç vaxt narkotikdən istifadə eləmərəm. Bariqalarda necə bariqalığa başlayır? Onlar da istifadəsidirlər. Yəni, onu çox alırlar və başlayırlar belə çətdiyib satılmağa. Və onun yanında mənfəət qazanmağa başlayırlar. 8-də, 9-da, 10-da oxuyan məktəbli uşaqlara narkotik satan insanın nə zürnə bir vicdanı ola bilər? Hansı vicdandan söhbət gedə bilər? Prosto o insan istəyir ki, onun malı geçsin, pulunu qazansın. Və sababəsi gün əlinə düşən o puldan geçsin, yenə istədiyi qədər narkotikdən götürsün və öz istifadə üçün ayırsın və satmaq üçün ayırsın. Bariqalar bugünkü gündə belə işləyirlər. Narkotikdən istifadə edən insanlar bir-birlərini tanıyırlar. Bir-birlərini 100 metrdən, 200 metrdən bilirlər ki, bu narkotik istifadəçisidir. Qohumlar toya çağırırdılar, mən gedmirdim toya. Toya gedib neyincə, mən ağrıda qalacam. Onlar deyib gülüb, şənlənib, əyləncəli, mən oturacam lomqada. Əziyyət çəkəcəm, tərsu geyəcəm, soyuq olacaq, titriyəcəm, bədənim ağrıcaq. Mən gedmirdim, yasa gedmirdim. Nə xeyrə gedirdim, nə şəhərə gedirdim. Niyə görə? Çünki mən səhər yuxudan gözümü açan kimi mənim ilk işim ancaq istifadə idi. Mən istifadə eləməmiş yemək yiyə bilmirdim. Bir ağa dediyim kimi, can itkisini yerinə heç nə verə bilməz. O mal itkisidir, maşındır, evdir, işdir, bunlar hamısı bərpa olunan bir şeylərdir. Canı geri qaytarmaq olunur. Belə itirdiklərim şeylərin içində mənim maşınım olub ki, maşınımı itirmişəm. 2 dənə maşınım olub ki, 2 maşınımı itirmişəm, satmışam. İşim olub ki, yaxşı yerlərdə işləmişəm, yaxşı pul qazanmışam da, belə deyədim. Mən 21-22 yaşım var idi, mənim yaşadlarım universitetdə stipendiya alanda mən aya 1500-2000 manat maaş alırdım. Yəni, maşınım var idi, hər bir şəraitim var idi, mən onları itirmişəm. Mən ailədə olan hörmətimi, ailədə olan... Düzdür, bugünkü gündə onları bərpa eləmişəm, bugünkü gündə hər bir şey qaydasındadır. Amma itirdiklərimin arasında olub, bəli, maşınımı itirmişəm. Bir gün evdə idim, oturmuşdum, istifadənin ən dibindəyəm. Yəni, artıq nə narkotiklərdən, nə də narkotiklərsiz yaşaya bilmirəm. Bilmirəm də neyiniyim, bir yolum qalıb, o da ki, ölmək. Yəni, tutmurlar da məni. Kanka, biri var ki, tutulum, gedim türmədə, biri də var ki, tutula da bilmirəm. Yəni, prosto bilmirəm də məndə nə baş verir də. İstifadədən sonra gecə səhərə kimi Allaha dua elədim. Dedim ki, ay Allah, əgər həqiqətən də məni zərrə qədər də sevirsənsə, məni öz bəndən kimi qəbul edirsənsə, xahiş edirəm, artıq dərəcədə yalvarıram səndən, mənim üçün bir çıxış yolu tap. Bir çıxış yolu tap ki, mən həqiqətən də bundan artıq qutarmaq istəyirəm, mən bununla yaşaya bilmirəm, məndə alınmır. Mən bunsuz addım ata bilmirəm, mən hər bir şeyimi itirmişəm də can itirdim, mal itirdim, pul itirdim, hörmət itirdim, dəyər itirdim, hər şey. Mən artıq bilmirəm, bir nəyə canım qalıb onda ki, itirməyə hazıram da. Prosto sən ya məni öldür, ya da ki, mənim üçün bir işıq, qaranlıq tünəldən bir işıq göstərir, mən o işıqdan tutum, çıxım. Və səhərsi gün bir tanış insan var idi, o mənə əlaqə saxladı ki, biz, bilirəm vəziyyətini istəyirik, sənə kömək eləyək. Sən necə istəyirsən? Yəni, o anda yəni, gözlərim həqiqətən də doldu da mənim. Mən başladım yəni, ağlamağa ki, yəni, Allah həqiqətən də ona ürəklə dua eləyənlərin səsini eşidir. Mən təzə-təzə gedəndə başa düşmürdüm, orada nə proseslər gedir, deyirlər xəstəlik, mən özümü xəstə kimi qəbul edəmirdim. Amma bir müddətdən sonra mən özümü qəbul edəm ki, mən artıq xəstəyəm, həqiqətən də mən xəstəyəm. Çünki orada danışılan həyatlar, orada danışılan taleylər mənim həyatımla, mənim taleyimlə üst-üstə gəlirdi. Hamı da baxırdım ki, eyni cür taleydir, hamı da eyni senaridir, prosto rollar fərqlidir. Hamımızın senarisi eyni cür yazılır, prosto rollarımız tam ayrı cürədir.
Yəni orada mən tanış oldum xəstəliyimlə və başladım bu ilə mübarizə aparmaq ön cəbhədə. Ön cəbhədə bu ilə mübarizə aparıram. Bugünkü gündə də bu xəstəlikdən əziyyət çəkən insanlara Saflıq Rehabilitasiya Mərkəzində köməkliyimi göstərirəm və bu ilə də qürur duyuram həqiqətən də. Çünki bu narkotik elə bir şeydir ki, insanı təkliyə çəkir. Konkret təkliyə çəkir və insanı hər şeydən izolyasiya edir. Yəni, mən insanlardan kömək istəyə bilmirdim, insanlardan heç cürə yardım istəyə bilmirdim. Amma bugünkü gündə mən həyatımda baş verən problemlərə görə insanlardan, yəni öndə gedənlərdən, bizdə proqramda belə deyilir də, öndə gedənlər. Öndə gedənlərdən yardım istəyirəm, olan təcrübəsi ilə maraqlanıram və təcrübələrindən yiyələnirəm. 4 dəfə tövbə eləmişəm, 6 dəfə Quran əl basmışam, vəbkimdə mənə kömək eləməyib. Mənə kömək eləməyib. Mən istifadə edib gəlirdim, tövbə namazı qılırdım. İstifadəli Quran əl basırdım ki, fisiyodə qutardım, heç vaxt narkotiklərdən istifadə eləməyəcəm. Amma mən məsəl üçün, mərkəzdən çıxandan sonra dedilər ki, yəni, tövbə elədim, yomanma eləmərəm. Çünki mənim sağlam düşüncəm artıq qayıdır. Çünki mən bugünlə yaşayıram, sabah mənim başıma nə gəldiysə bilmirəm. Bariqalara nə deyə bilərəm? Bariqalara onu deyə bilərəm ki, yəni, bu həyatda iki yol var da, bir Allahın verdiyi yol, bir də şeytanın verdiyi yol. Yəni, çalışıb Allahın qulu olmaq lazımdır, şeytanın qulu yox. Bu dəqiqə onlar şeytanın quludurlar. Yəni, istər bu dünyada, istər öbürsü dünyada yəni, onların ən böyük cəzası veriləcəkdir. Yəni, gezi yatezi var burası. Bu dəqiqə narkotikdən istifadə edən insanlara da onu demək istəyirəm ki, yəni, mən bacardımsa, onlar da bacara bilərlər. Yetər ki, istəsinlər, inansınlar. Yəni, mən də bir vaxtlar fikirləşirdim ki, yox da, mən də alınmaz da, mən belə gəlmişəm, belə də gecəm də, qoz belə qəbir düzəllər, mən də alınmayacaq. Amma ki, inandım, Allaha inandım və bunun üçün səhə göstərdim, addımımı attım. İnanın ki, siz bir addımı atın, Allah sizə 5 addım atacaq. Haradansa bir ümid çırağı doğacaq da, yetər ki, istəyin. Sağlan insanlara da onu demək istəyirəm ki, mən sizin yanınızdayam, yəni, Heç nədən qorxmayın, çəkinməyin, həyat gözəldir, yaşamağa dəyər, həqiqətən də. Bu həyatı reallıqlarla qəbul eləmək çox gözəldir. Bir də bir şeyə görə özümü çox rahat hiss edirəm ki, yəni, şükür olsun Allahıma ki, bugünkü gündə heç bir insan deyə bilməz ki, bu insan məni hansı narkotik istifadəsinə gətirib. Bugünkü gündə mən ona görə çətinliklər yaşayıram. Yəni, buna görə Allahıma minnətdaram ki, məni bu cürlə günahdan qoruyub. Sumqayıtda baş verən və Elgün İsmailovun ölümü ilə nəticələnən cinayət işinin necə başa çatdığını öyrənmək üçün bir həftə səbirli olmaq lazımdır. Biz gələn buraxılışımızda öyrənəcəyik ki, qətli kim törədib? Qətlin törənmə səbəbi nədir? Mərhumu harada və hansı şəraitdə qətli etiriblər? Bundan başqa bizim üçün bir vacib məqam da var. Cinayətlərin azalma prosesi. Təəssüf ki, bu proses də hələ ki, ləng gedir. Biz bir cəmiyyət olaraq belə məsələlərdə daha sıx birləşməli və hüquq mühafizə orqanlarına yardımçı olmalıyıq. Gələn həftə görüşəcəyik və unutmayın, cinayət hökmən cəzalanır.